haklarına hizmet edilir. Kese 3. maddeye. Bu kanunda istifadə olan anlayışlar aşağıdakılardan ifadə edir. Kütləvi informasiya aktarılması, əldə olunması, hazırlanması, ötürülməsi, istisalı və yayımı Azərbaycan Respublikası qanunvericiliyi belə məhdudlaşdırılmayan, ümumi istifadə üçün nəzərdə tutulmuş mətbu, audio, audiovizual xəbər və digər məlumatlar nəzərdə tutulur. Burada audiovizual sübutlar, dəlillər yoxdur. Və fakt odur ki, burada döyülmə halları iddia olunur, qarşı tərəf ittiham olunur. Çünki sübutsuz, dəlilsiz qarşı tərəfi ittiham eləmək ən azından jurnalistika fəaliyyətinə ziddir. Kütləvi informasiya vasitələri, dövrü mətbuat nəşrlər, teleradio proqramları, informasiya agentlikləri, internet, kinoxronika proqramları və digər yayın formaları aiddir. Dördüncü maddəsində deyilir ki, kütləvi informasiya vasitələrinin istehsalı və yayımın əsas prinsipləri bu qanundan çıxarılıb təbii ki. 5-ci maddədə kütləvi informasiya vasitələri haqqında Azərbaycan Respublikasının qanunvericiliyində qeyd edilir ki, məlumat azadlığı haqqında vətəndaşların müraciətlərinə baxılması qaydası haqqında və həmin polis əməkdaşları bu məsələlərin araşdırılması ilə bağlı polis bölməsinə aparır. Çünki burada müəyyən dərəcə istintaq işi aparılmalıdır. Əgər döyülmə halları baş veribsə, bu işlərə məsul şəxs təbii ki, vətəndaşların hüquq və azadlıqlarını asayişini qoruyan rəsmi qurum Daxişə Nazirliyi olduğuna görə həmin şəxs israrla jurnalist isə hara aparılacağı xəbərini tirajlamaqla əslində tamamilə konstitusiyaya zidd şəkildə təbliğat kampaniyası aparır. Və burada qeyd edilir ki, Azərbaycan Respublikasının konstitusiyasından bu qanundan məlumat azadlığı haqqında vətəndaşların müraciətlərinin baxılması qaydası haqqında, rabitə haqqında, dövlət sirri haqqında. Burada dövlət sirrindən söhbət gedir. Mülafi və əlaqəli hüquqlar haqqında Azərbaycan Respublikası qanunlarından habelə müvafiq qanunvericilik aktlarına ibarətdir. Azərbaycan Respublikasının tərəfdar çıxdığı dövlətlər arası müqavilələrlə bu qanun arasında ziddiyyət yaranarsa, həmin beynəlxalq müqavilələr tətbiq edilir. Kütləvi informasiya vasitələrinin dili Azərbaycan Respublikası ərazisində kütləvi informasiya vasitəsi dövlət dilindən istifadə edilir. İndi mən sizə videoda açıq göstərəcəm ki, burada hətta rus dilindən də istifadə edilir. Keçək kütləvi informasiya azadlığının əsaslarına. Senzuranın yol verilməzliyinə 7-ci maddədə qeyd olunur ki, kütləvi informasiya vasitələri üzərində dövlət senzurasının, habelə bu məqsədlə xüsusi dövlət orqanlarının vəzifələrin yaradılmasına və maliyyələşdirilməsinə yol verilmir. Məlumatın və müsahibənin müəllif olduqları hallardan başqa dövlət orqanlarının bələdiyyələrin, idarə, müəssisə və təşkilatların, ictimai birliklərin, vəzifəli şəxslərin, habelə siyasi partiyaların kütləvi informasiya vasitələrində yayılan məlumat və materialların qabaqcadan onlara razılaşdırılmasını tələb etmək və yayılmasını qadağan etmək hüququ yoxdur. Və gördüyünüz kimi polis əməkdaşları heç bir məhdudiyyət qoymur. Sonra gizli lent yazışı ilə bağlı 10-cu maddəni oxumaq istəyirəm. Gizli audio və video yazılardan, kino və foto çəkilişdən istifadə etməyə və hazırlanmış məlumat materialı yaymağa yalnız aşağıdakı hallarda yol verilir. 1. Şəxsin və vətəndaşın barədə yazılı razılığı varsa, habelə kənar şəxsin Azərbaycan Respublikası Konstitusiyasında müəyyən edilmiş hüquq və azadlıqların qorunması üçün zəruri tədbir görülmüşdürsə, məhkəmə qərarı nümayiş etdirilirsə. Burada demək olar ki, bu bütün müddəalar pozulub. Redaktor və jurnalist aşağıdakı hallarda məhkəmə tərəfindən öz mənbəyini açıqlamağa məcbur edilə bilər. 1. İnsan həyatı müdafiəsi üçün ağır cinayətin qarşısında, hələ ki, burada məhkəmə qərarı yoxdur. Konstitusiya 3-cü fəslində kütləvi informasiya vasitələrinin təşkili hüquq əsaslarından bağlı kütləvi informasiya vasitələrinin təsis edilməsi, mətbu nəşrin təsis edilməsi üçün dövlət orqanına icazə tələb olunur. Mən istərsəniz o informasiyanı, o bayaqki informasiyanı mən sizə həmin videonu sizə təqdim edeyim. Biabırçılıq deyə Avro bölgəsində. Qarabağ döyüşlü o da ölkə. Mən çınlayıcam, əlsiz. Əlsiz. Ağır sığır. Çınlayıcam burada, apartını da atamam bak. Əziz dostlar, gördüyünüz kimi koronavirus pandemiyasına bak, yoluxan insandır. Gördüyünüz kimi açıq görünür ki, xəstəlik daşıyır və polisə müqavimət göstərir. Gördüyünüz kimi, əziz dostlar. Və bunda maskası yoxdur. Fikir verirsiniz mi? Maskası yoxdur. COVID-19 pandemiyasını pozur, əziz dostlar. Gördüyünüz kimi. 10 dəfə elim əvvət atlar. Dünyada şahindir, bilmirəm, bilmirəm. Hamı sayın üçün işçiləridir. Gördüyünüz kimi ittihamlar yerə sürür. Vətəndaş ittihamlar yerə sürür.
potensial xəstəliyi daşıyır. Bax görürsünüz, pusma ilə məruz qalıb. Maska takmır. Maska takmır və ittihamlar yerə sürür jurnalist. Təbii ki, heç bir sübutsuz dərisiz. Gördüyünüz kimi maskası da yoxdur xanımın da. Burada aksiyanı təşkil edilən heç bir maskası yoxdur. Çox təəssüflər olsun. Və gördüyünüz kimi COVID-19 pandemiyasının baş verdiyi bir halda bu insanlar heç biri maska takmır. Və gördüyünüz kimi mülkiyyət hüququ da bu insanlar pozurlar. Çünki qanunsuz şəkildə ev tikiblər və gördüyünüz kimi belə bir hallar baş verir. İndi növbəti kadrları mən istəyərdim sizə təqdim edim. Gördüyünüz kimi mülkiyyət hüququ vətəndaşlar qanunsuzluğa yol verərək binaları tikiblər və bu binaların sökülməsi prosesi baş verir. Beləliklə, əziz dostlar, mən bir daha qeyd etmək istəyirəm ki, artıq bu hallar, belə hallar baş verir və dövlət qurumlarına qarşı bu cür kampaniyalar aparılır və Azad Söz Telekanalı bu işlərlə məşğul olur və bu birbaşa Azərbaycan Konstitusiyasına ziddir. Konstitusiyanın birinci maddəsinə ziddir, əziz dostlar. Biz bu məsələlərə biganə qalmamalıyıq və biganə qalmayacaq. Bir daha xəbərdarlıq edirəm, əziz dostlar. Azad Söz Telekanalı tamamilə Azərbaycan Respublikasının konstitusiyasına uyğun media deyil və o medialar birbaşa Azərbaycanın konstitusiyasına zidd fəaliyyətlərə məşğul olur. Və mən indi həmin videoda Azərbaycan dilinə zidd ifadələr səsləndirən şəxsləri belə əziz dostlar, mən yekunlaşdıraraq demək istəyirəm ki, Azad Söz Telekanalı yarandığı gündən sırf məqsədi başqa məqsədlərə xidmət edir. Düzdür, 44 günlük müharibə dövründə xalqın təbii ki, qəzəbindən qorxduğuna görə, dövlətin mənafeyinə, dövlətin maraqlarına zid təbliğat apararaq xalqın nifrətini qazanacaq, xalqın nifrətini əldə edəcək bir media siyasətindən qorxduğuna görə, 44 günlük dövrdə bu insanlar Azərbaycanın mənafeyinə, Azərbaycanın maraqlarına çıxış eləməyə məcbur oldular. Amma mən buradan xəbərdarlıq edirəm ki, Azad Söz Telekanalı Azərbaycan Respublikasının konstitusiyasına zidd fəaliyyət göstərir və birbaşa Rusiya prezidentinə və Rusiya xüsusi xidmət orqanlarına, FSB-sinə xidmət edir və bizim aldığımız təyiqatlar bunu göstərir və apardıqları təbliğat bunu göstərir. Biz mətbuat haqqında qanun, kütləvi informasiya vasitəsi haqqında qanunda da və sərbəst toplaşma azadlığı qanunda da bunu təsbit edilib. Bilirsiniz ki, koronavirus pandemiyasına əlaqədar orada aksiyanı təşkil edən insanların heç birində maska yox idi. Bu olmaması potensial olaraq onların xəstəlik daşıyıcısı olduğunu göstərir. Və gördüyünüz kimi həmin videoda sıravi bir vətəndaş, mülkiyyəti pozulmuş, mülkiyyəti əlindən almış bir vətəndaş belə qanunları pozaraq maska taxmır. Və belə bir şəraitdə mülkiyyət pozuntusunun baş verməsi iddiasını irəli sürən şəxslər aidiyyatı instansiyalara müraciət etmək əvəzinə və polis əməkdaşlarına kömək etmək əvəzinə bu insanlar polis əməkdaşlarının vəsvəsinə müdaxilə eləməyə çalışır. Jurnalistin heç bir halda polis əməkdaşlarının vəsvəsinə müdaxilə etmək hüququ yoxdur. Çünki polis əslində Daxişər Nazirliyinin tabiliyində və Nazirlər Kabinetinin tabiliyindədir. Birbaşa prezident tərəfindən təyin olunan Daxişər Nazirinin sərəncamındadır. Ona görə də birbaşa olaraq bu insanlar konstitusiyaya zidd fəaliyyətlərlə əslində kütləvi informasiya vasitəsi haqqında qanunu pozurlar. Mən bir də burada bu insanlara xəbərdarlıq edirəm ki, sizin əlinizdə jurnalistika ilə bağlı vəsiqəniz yoxdur. Hər hansı bir şəkildə aidiyyatı universitetlərdə təhsil almamısınız, jurnalistika sahəsi üzrə təhsiliniz yoxdur. Və hər hansı bir şəkildə jurnalistika savadınız yoxdur. Ona görə də sizin qeyri-qanuni şəkildə, qeyri-peşəkar şəkildə fəaliyyət göstərməyiniz bizim cəmiyyətin bir parçası olaraq narahat elədi və biz bu barədə fikirlərimizi bildirdik.
vətəndaşların hüquqlarını pozmaq, vətəndaşların hüquqlarını tapdalamaq jurnalistin vəzifəsi deyil. Vətəndaşın problemlərinin həlli istiqamətində dövlət qurumlarına xəbər vermək və dövlət qurumlarına xidmət eləmək mənə elə gəlir ki, kütləvi informasiya vasitəsinin əsas vəzifəsidir. Belə əziz dostlar, mən istədim ki, bu mövzu ətrafında fikirlərimizi bildirək. Diqqətinizə görə çox sağ olun, sağ olun, atamız var olsun deyirəm. Salamat qalın.